Axşamınız xeyir, problem efirdədir. Bu günlər ərzində sizin qaynar xəttimizə olan çoxsaylı müraciətləriniz təəssüf ki, telefon xəttindəki texniki nasazlıqlara səbəb oldu. Buna görə də müvəqqəti olaraq qaynar xəttimiz fəaliyyət göstərmir. Əməkdaşlarımız həmin nasazlığı aradan qaldırmaq üçün çalışırlar. Onu da qeyd edək ki, təəssüflər olsun ki, sizdən bizə daxil olan müraciətlərin çox hissəsi nəinki verilişin, ümumiyyətlə televiziyanın formatına uyğun olmur. Bəzən tamaşaçılar televiziya proqramını xeyriyyə fondu ilə səhv salırlar. Biz kiməsə maliyyə yardımı etmir, işə düzəltmirik. Biz sadəcə sizin problemlərinizi əlaqədar qurumlara yönəldirik. Bugündən şərtlərimizdə müəyyən qədər dəyişiklik edirik. Siz işıqlandırılmasını istədiyiniz problemləri məktub vasitəsilə bizə göndərə bilərsiniz. Məktubda ətraflı izahını verdiyiniz şikayətlə yanaşı, mütləq şəkildə sizin ad soyadınız, telefon nömrəniz, şəxsiyyət vəsiqənizin nömrəsi əks olunmalıdır. Göndərəcəyiniz ünvan isə Bakı şəhəri, Nəriman Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21-dir. İndi isə bugün izləyəcəyiniz problemlərə qısaca nəzər salaq. Mebel almaq istəyən vətəndaşı aldadıb, 3800 manat məbləğində pulunu mənimsədilər. Hövsan bağlarının sakinləri biganəlikdən şikayət edirlər. Vətəndaş girov olaraq qoyduğu qızılları bankdan niyə ala bilmir? İlk şikayətçimiz Salih İsmailov dələduzluq qurbanı olduğunu iddia edir. Qızı üçün cehiz almaq istəyən Salih İsmailov əməlli başlı problemlə üz-üzə qalıb. Sujeti izləyək. Buzovna sakini Salih İsmailovun başına maraqlı əhvalat gəlib. Qızına cehiz almaq üçün Xırdalandakı gözəl evin mebel mağazasına müraciət edən Salih İsmailov aldadılıb və 3800 manat pulu əlindən çıxıb. Hadisə ötən ilin avqust ayının ortalarında baş verib. Salih İsmailov qeyd edir ki, qızı üçün yataq, qonaq dəstləri və künc divan sifariş edib. Əvvəlcədən 1000 manat pulu ödəyib, amma mebeli təhvil almamış, sifarişi götürənlər ondan ödənişi tam şəkildə alıb. Sentyabrın 15-də mebel müştərinin, yəni Salih İsmailovun evinə çatdırılmayıb. Mağazanın müdiri Səbuhu Əsmənzadə, menicer isə Əziz Seyfullayev adlı şəxslərdir. Sabahı gözlədik, mebel gəlmədi. Biri gün zəng elədim, telefonuna zəng çatmadı. O biri gün mebel mağazasına getdim, gördüm orada məndən behi alan satıcı qız yoxdur, cavan bir oğlandı. Dedim, əldim, həmin qız işdən çıxıb. Demək, bu hasilər nə vaxt olub? Hansı zaman? Bu il avqustun axırında mebeli sifariş vermişik, sentyabrın 15-də bizim mebel gəlməli idi. Beləcə, Salih İsmailov günlərlə aldadılıb və daha sonra o, hüquq mühafizə orqanlarına müraciət etməyə məcbur olub. Sonra mən dəfələrlə zəng eləyəndən sonra mağazaya, həmin orada işləyən köhnə satıcı qızın nömrəsini verdilər mənə. Qız mənə əlaqə yaratdı ki, müəllim, narahat olmayın. Sizin mebelinə bizim satış menecerimiz, Əziz müəllim, sizə zəng eləyəcək. Əziz müəllim də 2-3 gündən sonra mənə zəng elədi ki, müəllim, mebel hazırdır, 1-2 aksesuarı çatmır. Onu da 3 günə yerinə qoyub gətiririk mebeli. 3 gündə belə gözlədik, gəldi çıxdı, ucu sentyabr ayının axırı. Mən də Əzizdən xahiş elədim ki, yalan məlumat vermir. Mebel hazırdır, hazır deyil. Dedi, yox, sabah gətirirəm, biri gün gətirirəm, bir həftədə belə vaxt uzanandan sonra mən dəfələrlə Əzizə zəng edəndən sonra Əziz dedi ki, məlum, bəs mən sizə yalan danışmışam, üzrlü hesab edin, Səbuhi dələduzdur və sizə mebel gəlməyəcək. Əgər bacara bilirsən, ala bilirsən, pulu ged geri al. Mən 2-3 dəfə də mağazına getdim, Səbuhi orada tapa bilmədim. Satıcılar dedi ki, mənlik deyil, mən heç nə bilmirəm. Ona görə mən gəldim, oktyabrın 3-də Xəzər rayonu 2-ci polis bölməsində müraciət elədim ərizə ilə. Salih İsmailov iddia edir ki, tədqiqatçı Cavid Ağayev işi düzgün aparmayıb. O, hətta sifariş zamanı pul ödəyərkən verilən qəbzlərin düzgün olmadığını, qəbzlərdən birinə Hüseyin Babayev adlı şəxsin möhrünün vurulduğunu bildirir. Beləliklə, bu işdə qaranlıq qalan və əlbir olan bir neçə şəxsin əli olduğunu deyir. Bu tədqiqatçı bunu araşdırmalı idi. Birinci beh verdiyimiz kağızın çəkidir. Birinci mebel dükanlarında qayma fakturalar, Mətbəədə sifariş olunarkən qayma fakturanın üzərinə yazılır ki, filan mebel mağazası, sahibkar fiziki şəxs filan kəs o filan kəs və böyünün nömrəsi. Faktiki olaraq bu qəbizdə elə bir şey yoxdur. Sadəcə olaraq Səbuhi özünün böyününü vurmuşdu. Bu birinci, bu ikinci göstərdiyim başqa bir böyündür. O birinci beh verdiyimiz budur. Səbuhinin öz adı, familiyası yazılmış.
Vöyünün nömrəsi ilə olan çəkdi. İkinci beh aldığı zaman ancaq o Babayev Seyid Əkbər oğlunun adında olan bir möhürdən istifadə eləmişdi. İkinci dəfə mən getdim, qızın üçün meybəl sifariş elədim 4300 manata. Buradan da bu qədər ziyana düşdüm. Əldə etdiyimiz məlumata görə artıq Xırdalanda Gözəl Evim adlı mebel mağazası yoxdur. Mağazanın yerində başqa mebel satış şirkəti fəaliyyət göstərir. Problem komandası olaraq keçmiş Gözəl Evim mağazasının müdiri Səbuhu Əsmənzadə ilə əlaqə saxladıq. Məlum oldu ki, onun telefonu bağlıdır və zəng çatmır. Bu nömrəyə müvəqqət olaraq zəng çatmır. Lütfən biraz sonra zəng ediniz. Daha sonra bu işdə adı hallandırılan Əziz Seyfullayevlə əlaqə saxladıq. O bildirdi ki, bu işlə heç bir əlaqəsi yoxdur. Əziz Seyfullayev mebel istehsalı sexində çalışır və sifarişlər götürür. Səbuhu Əsmənzadə sifarişçilərdən pul götürsə də ona pul verməyib. Bir neçə adamı aldadaraq pullarını alıb və əvəzində heç kimə mebel verməyib. Deyilənə görə ortalıqdan yoxa çıxan Səbuhu Əsmənzadənin aldatdığı insanlara ümumilikdə 150 min manat borcu var. O bir dənə o müştəri deyil, o müştəridən başqa yüzlərlə müştəri var, yüzlərlə müştəri var ki, o sabunu o müştərilərin başına belə bir oyun atıb. Mən belə bir fikir izah edeyim sizə, sizə köməkli edeyim. Səbuhənin mebel mağazasına gedib də müştəriyə edeyim ki, həmin mağazda mənim 2 dənə vitrinim var, yəni 2 dəs yataq dəstim var idi, dəyəri 5000 manat dəyərində olan. Yəni biri 2500, 2400 manat, 4900 manat, yuvarlan götürsək 5000 manat dəyərində olan vitrinim var idi. Yəni mən onun mağazasına vitrin qoymuşdum. O məzlumunu göstərirdi, müştəriyə mebel satır, düz deyil mi? Bəli. Başa düşürsünüz, sən nə edirəm? Bəli, bəli. Mən bu haqqısını biləndən sonra o mağazasına vitrinimi götürmək istəyəndə millət yığılmışdı ora. Mənim kimi digər mebel fabrikləri var idi. Sabahın özünün mənə də borcu qaldı, mənə də ödənişi var idi, ödənişim verməli idi, vermədi. O qədər müştəriyə aldatdı, nə qədər adam var idi, nə qədər orada müştəri var idi. Yəni qadınlar deyən, baxırsan ki, adamın ürəyi də ağrıyır, deyil mi? Amma zaman zaman adamlar da dehizdə almaqda gəlirlər. Öyə də müştərilərdə düşün deyə, baxın ki, mənə çatmayanlar, deyil, mənim özümün də şəxsi satışım var, deyil xanım. Mənim özüm də mebel mağazam var, qardaş var seçmə, mən özüm də mebel satıram. Mən müştərilərdən 100 manat bir alanda qoluna qalxalıram ki, deyilməzdə. Zaman da o pulu nətər verir, valla mənə çatmış, Allah hamd olsun. Hələ mənə 100 manat verirlər, şübhəli də qalırlar. Nakladına yazıram, 100 dənə söz yazıram ki, mənim müştəri mənə inansı ki, tanımadığım da mebel mağazasına 100 manat deyil qoyur. 5000-liyə mebelə 100 manat deyil, mən zorla alıram. Onlar necə alırlar müştərilərdən pulu, valla mən hələdi bana aldım. İndi siz bilmirsiniz də bu Səbuhu hardadır? Yox, Səbuhu ilə mən uzaqdayım. Səbuhu ilə mən elə həmin ki, onlar qabaqda deyirəm. Səbuhu bu, üzr istəyirəm, bu aldadan adam olmaq şey mi? Qloruz belə deyirsə, çıxmamışdan qabağa. Mən Səbuhu ilə artıq ayrılmışdım. Çünki mən ödənişi var idi. Həmin ödənişi vermədi, mən də onunla ticarəti dayandırdım. Dedim, getir mənim ödənişim, deyir, ondan sonra sən ticarəti tamam edeyim. Salih İsmayılovun başına gələn bu qəza və qədərlə bağlı Daxili İşlər Nazirliyinə üz tutduq. Qurumun mətbuat xidmətindən verilən məlumata görə Cinayət Prosessual Məcəllənin tələblərinə uyğun olaraq təhqiqatçı tərəfindən qanun çərçivəsində müvafiq araşdırma aparılmaqla fakt üzrə xüsusi ittiham qaydasında məhkəməyə müraciət etmək hüququ vurğulanır. Yəni zərər çəkən məhkəməyə müraciət etməklə öz pozulmuş hüquqlarını bərpa və ona dəymiş ziyanı tələb edə bilər. Bu söhbətdən belə nəticəyə gəldik ki, Salih İsmayılov bu meydanda tək deyil, yəni aldananlar çoxdur. Qalır məhkəmə yolu ilə bu adamı üzə çıxarıb ona layiqli cəzanı vermək. Yəqin ki, Salih İsmayılov hüquq mühafizə orqanlarının məsləhətinə əməl edib məhkəməyə müraciət edəcək. Biz isə problem verilişi olaraq qarşı tərəfin adı çəkilən Səbuhu Əsmənzadənin mövqeyini eşitməyə hazırıq. Suraxanı rayonu Hövsan bağlarının bir qrup sakini isə yaşadıqları əraziyə qaz çəkilməməsindən şikayətçidirlər. Onlar iddia edirlər ki, əraziyə ikili münasibət var. Belə ki, küçənin bir tərəfinə qaz çəkilib, onlar yaşayan tərəfə isə yox. Sujeti izləyərkən əslində məsələnin nə yerdə olduğunu öyrənəcəksiniz. Suraxanı rayonu Hövsən bağlarında yaşayan bir qrup sakin ərazidə ana qaz xətti olsa da evlərinə qaz borularının çəkilməməsinə etiraz edirlər. Ərazidə yaşayan bəzi sakinlər öz vəsaiti hesabına qaz xətti çəkdiriblər, amma hər kəsin bunu etməyə maddi imkanı çatmır. Bir ara dedilər ki, bura qaz çəkiləcək, gətdilər turbaları, ana xəttini çəkiblər. Ana xəttindən bəzi yerlərə heç həyətə də buraxmır. Bunu cəmaat özü çəkib, o tərəf. O tərəfdə də belə sağı solu var. Bəzi evlərdə qaz yox. Burada laf çox, heç kimdə qaz yox. Çəkiblər beton şeylər, dəmir ərzadı, turbalar yığdılar, apardılar ki, bura qaz çəkilməyəcək. Odun olur, elə olur ki,
maşını 150'den manattan alırıq, 130'dan alırıq. Elə olur, özüm de bu il işləmirik, işimiz bu pandemi ilə bağlı. Özüm imkan dairəsində olan yerlərdən belə əldə edirik. Neçə ildir bu balondan istifadə edirik? Qazı yeməyimizi, içməyimizi balonla istehsalı düzəldirik. Bura qaz çəkilməyib indiyə kimi. Ona görə burada cəmaat çətin çəkir. Torpeçi yandırıram. Propan qazında yeməkdən zaten nəsə eləyirik, qutardı götürdü. Çətinlik də xanım. Dənizin yanında necə ola bilər? Problemi araşdırdıq. Məsələyə Azərqaz İstehsalat Birliyinin mətbuat katibi Ceyhun Səfərov münasibət bildirdi. O qeyd etdi ki, həmin ərazilər kənd təsərrüfatı təyinatlı torpaqlar sayılır və həmin ərazilərdə qaz xətlərinin çəkilməsinə dövlət büdcəsindən vəsait ayrılmır. Baxış keçirildikdən sonra məlum oldu ki, kənd təsərrüfatı təyinatlı torpaqlar sayılır. Yəni vaxtilə torpaq statlarından sonra belə bir deməli status qalıb bu torpaqların üzərində və dövlət büdcəsindən belə ərazilərdə qazlaşma işlərinin aparılması üçün hər hansı bir vəsait ayrılmır. Yəni mənə elə gəlir ki, bu vətəndaşlar ya öz yerli icra orqanlarına müraciət etməlidirlər, qrup halında müraciət etsələr, yəni yuxarı instansiyalara da icranın təklifləri əsasında belə torpaqların üzərindən belə bir statusun götürülməsi yəqin ki mümkün olar. Əmlak üzrə mütəxəssislərinə bu məsləhətləşməni icra etmək bizə elə gəlir ki mümkündür. Yəni bu kənd təsərrüfat təyinatlı ifadəsi başqa hər hansı bir formada tənzimlənərsə, necə ki Bakı şəhəri və ətraf ərazilərin qazlaşdırma işləri hər il çox sayda fərdi yaşayış evlərinə qaz verilməsi ilə aparılır. Bu ərazini də biz qazlaşma layihəsinə daxil edə bilərik. Yəni ərazinin bir tərəfində qazın olub, digər tərəfində olmaması yenə həmin təyinatlı torpaqların sərhədləri ilə bağlıdır. Bu onların xəritəsi, sərhədləri belə müəyyənləşdirilib. Buradan belə qənaətə gəlirik ki, əgər sakinlər yaşadıkları ərazinin qazlaşdırılmasını istəyirlərsə, ilk növbədə təsərrüfat təyinatlı statusun ləğv edilməsi üçün icra orqanlarına müraciət etməlidirlər. Yevlax sakini Tahir Əhmədov isə Dəmirbank tərəfindən aldadıldığını iddia edir. Şikayətçinin sözlərinə görə girov kimi qoyduğu qızıllar krediti tam ödəsə də özünə qaytarılmayıb. Problem olaraq işin əslində necə olduğunu araşdırdıq. Yevlax rayon sakini Tahir Əhmədov bank fırıldağı qurbanı olduğunu iddia edir. Şikayətçi 2014-cü ildə rayondakı Dəmirbanka ziynət əşyalarını qoyub kredit götürdüyünü deyir. Bunu təsdiqləyən sənədləri də var. Qızıl qoydum, 10.000 dollar pul götürdüm. Pul götürəndən sonra, qızıl qoy, pul götürəndən sonra gəldim evə almağa, evə 4.000 dollarım çatmadı. 4.000 dollar çatmayandan sonra təzdənən 4.000 dollar da verdilər mənə, dedilər ki, götür. Verəndən sonra qızıl qoydum götürdüm. 4.000 dollara da əlavə qızıl qoydum götürdüm. 10.000 dollara ayrı qızıl qoydum götürdüm. 4.000 dollara da bir ayrı qızıl götürdüm. Təzdənə ikisinə də cədvəl tutuldu. Ayrı-ayrı cədvəllər tutuldu. Bir müddət verəndən sonra devalvasiya getdi. Dollar qalxdı. Dollar qalxandan sonra bizi çağırdılar, bir müddət vermədik, bizi çağırdılar. Çağırandan sonra dedilər, gəlin bura, cədvəl açın, da çevirək milli pula. Bir neçə il əvvəl prezidentin məlum sərəncamı ilə dollarla götürülmüş artıq kredit borcları qaytarılanda üzü gülən vətəndaşlardan biri də Tahir Əhmədov olub. Amma onun bu sevinci çox çəkməyib. Telefonuma mesaj gəldi, Azərpoçtdan gedib ala bilərsiniz pulu. Getdik Azərpoçtdan. 797 manat pul götürdüm. Getdim qızılımın dalıca, təmiz bağladım. Sıfırlandı. Bağlayandan sonra getdim qızılımın dalıca, dedilər ki, qızıl burada deyil, Bakıdadır. Getdik Bakıya qızılın dalıca. Dedik ki, axı sıfırlanıb bu. Cənab prezident qərar çıxartdı ki, kimin artıq pulu var, alsın. Bununla da bu da qutardı getdi. Mən bağladım təmiz, xahiş edirəm mənim qızılımı verin. Mənə orada dedilər ki, get 700 manat gətir, 700 manatı gətir, o qızılı apar. Bankdan bizi çıxardırdılar. Dedim ki, yox da bir müdürlü çağıraq, bir müdürü ilə məsləhət eləyək. Müdürü gəldi, məni çıxartdı yuxarı, Vüsali adında Cavanda kadr idi. Çıxdım onun yanına, baxdı, kağızlara baxdı, gördü sıfırlanıbdı. Pulumuz qalmayıbdı. Yenə də dedi ki, yox, prezident verdiyi pulu gətirib bizə verməlisiniz. Mən dedim, nətər o bizimki sıfırlanıbdı, artıq puldu, əlavə verdiyimiz puldu bizə veribdilər. Dedi, yox, get harada deyirsən, de ginən. Qızılları verməyəcəm. Yeddi o pul, prezident sizə verilən pulu.
getirip qaytarıb bizə versəz, ondan sonra mən qızılları verəcəm. Dedim, bəlkə qızıllar satılıbdır. Dedi, yox, qızıllar buradadır, istəyirsən lap gətirin. Dedim, gətirin, baxaq. Gətirmədilər, ancaq ki, biraz orada mada qayıtdı, dedi ki, çıxın burada, burada durmayın. Bugün həm Tahir müəllim, həm də həyat yoldaşı Mələk xanım itirdikləri qızılların arxasınca tez-tez Bakıya üz tutmalı olurlar. Çünki Yevlaxda yerləşən Dəmirbank artıq bağlanıb. Paytaxtda fəaliyyət göstərən yeganə filialda isə deyəsən onların səsini eşidən yoxdur. Gəldi təzən Babək prospektinə, problemli kreditlər həll eləyən. Ora getdik, banka getdik, orada da bizə ərzə yazdırdılar. Ərzə yazıb verdi ki, bir aydan sonra gəlib qızılları apararsınız. Amma sonradan telefon nömrəsi vermişdilər. Neçə dəfə zəng elədik, cavab vermədilər, həmin kart da əlimdədir. Babək prospektinə verilən kart. Nə ərzənin cavabı gəlmədi, nə bizi çağırmadılar, nə qızıllarımızı Yevlağa yollamadılar. İtirilmiş qızılların axtarışı ilə bağlı Dəmirbanka müraciət etdik. Bankdan bu işlə əmanətlərin sığortalanması fondunun məşğul olduğunu bildirdilər. Fond Tahir Əhmədovun problemini araşdırıb, onun dəfələrlə bu məsələ ilə bağlı məhkəməyə müraciət etdiyini nəzərimizə çatdırdı. Məhkəmə isə Tahir Əhmədovun sözü gedən banka 770 manat məbləğində borcu olduğunu üzə çıxarıb və onun ödənilməsi haqqında qətnamə qəbul edib. Lakin nədənsə Tahir Əhmədov bu faktı qəbul etmək istəmir. Təəssüflər olsun ki, Tahir Əhmədov çəkiliş zamanı bizə iştirak etdiyi məhkəmə prosesləri haqqında heç bir söz deməyib. Ümid edək ki, vətəndaş tezliklə bu problemin həllinə hüquq normaları çərçivəsində nail olacaq. Hüquq normaları demişkən, bugün studiyamızın qonağı var, Vəkillər Kollegiyasının üzvü Seymur Yusifli. Seymur müəllim, bir hüquqşünas kimi sizin fikrinizi bilmək maraqlı olar. Bugün vətəndaşlarımız hansı dərəcədə hüquqlarından xəbərdardırlar? Bugün Azərbaycan Respublikasında vətəndaşlar hüquqlarından kifayət qədər xəbərdar deyirlər. Bunun da əsas problemləri hüquq maarifləndirmə sahəsində kifayət qədər verilişlərin, müzakirələrin aparılmamasıdır. Biz sosial şəbəkələrdə, vətəndaş cəmiyyətləri arasında rast gəlirik, müxtəlif mövzularda müzakirələr aparılır. Misal üçün, müəyyən reklamlar və s. Lakin televiziya kanallarında hüquq müdafiə mövzusu ilə bağlı kifayət qədər müzakirələr aparılmır. Təbii ki, hazırki dövrdə bazar iqtisadiyyatıdır, kommersiya prinsipləri ilə yanaşılır, hüquq mühafizə, hüquq müdafiə mövzuları kifayət qədər dividend gətirməyən, sponsor gətirməyən sahə ola bilər. Və bu baxımdan hüquq maarifləndirmə sahəsindəki mövzularda bir çox problemlər yaranır. Bunun həlli yolu nə ola bilər? Dövlət nəzarəti ilə və dövlətin vəsaiti hesabına hüquq müdafiə sahəsində, hüquq maarifləndirmə sahəsində kifayət qədər televiziya verilişlərinin aparılması və süzgəcdən keçmiş mütəxəssislər tərəfindən, süzgəcdən keçmiş mövzular barəsində müzakirələrin aparılması ola bilər. Bir digər məsələ isə vətəndaşlar öz problemlərinin həlli yolunu televiziya kanallarında, şov proqramlarda görürlər. Misal üçün, şov proqramda iştirak edən şov proqram iştirakçıları elə bir görüntü yaradır ki, güya ki, vətəndaşın problemi orada həll olunur. Ancaq vətəndaşın problemi şov proqramda həll oluna bilməz. Problemin həlli yolu məhkəmələr və müvafiq icra hakimiyyəti dövlət qurumlarıdır. Bir sual yaranır belə məqamda ki, vətəndaş nəyə görə televiziya proqramı üstdür? Bunun başlıca səbəblərindən biri vətəndaşın müraciətinin və ya problemlərinin müvafiq qurumlarda müsbət həll olunmamasıdır. Bizim deməli vətəndaşların müraciətlərinə baxılması haqqında qanun hərəkətlərindən şikayət olunan qurumun həmin şikayətə baxan yuxarı orqan tərəfindən həmin şikayəti təkrarən həmin quruma qaytarması tamamilə qanuna ziddir. Ancaq biz bəzi hallarda görürük ki, hərəkətindən və ya hərəkətsizliyindən şikayət olunan qurumlar, hansı ki yuxarı orqana şikayət olunur, yuxarı orqan həmin şikayəti təkrarən aidiyyəti üzrə aşağı quruma qaytarır. Və belə olan hallarda da vətəndaşın müraciəti bir çox halda müsbət həllini tapmır. Və vətəndaş da vadar olur kütləvi informasiya vasitələrinə və yaxud ki, televiziya kanallarına müraciət etsin, məsələni ictimailəşdirsin, kütləviləşdirsin ki, həmin məsələlər daha tez öz həllini tapsın. Seymur müəllim, bəs bu hüquqi maarifləndirmə işlərini kimlər və necə görməlidirlər vətəndaşlarla? Əvvəla hüquq maarifləndirmə sahəsində, Azərbaycan Respublikasında pulsuz hüquqi yardım haqqında qanun müzakirə olunmalıdır. Və həmin qanun qəbul edilməlidir. Hüquqi maarifləndirmə sahəsində əsasən regionlarda vətəndaşların keyfiyyətli və kifayət qədər hüquqi yardımla bağlı
Hüquqi yardıma əl çatımlığında müəyyən problemlər var. İndi o da müəyyən dövr ərzində təbii ki, aradan qaldırılacaq. Vətəndaşlar belə olan hallarda nə etməlidir? Vətəndaşlar belə olan hallarda müraciət etməlidir vəkilə və vəkil vasitəsilə öz hüquqlarının bərpasını təmin etməyə çalışmalıdırlar. Minnətdaram, çox sağ olun. Bu qədər. Ümid edirik ki, Seymur müəllimlə söhbətimizdən tamaşaçılarımız da yararlandılar. Bugünlük bu qədər. Yenə də xatırladaq ki, problemlərinizi məktub formasında bizə göndərə bilərsiniz. Ünvanımız Bakı şəhəri, Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21-dir. Hələlik.